Haber verdiğimiz kimi iyunun 29'unda Daşkəsən rayonu ərazisində 2000-ci il təvəllüdlü Orucov Elgün Məhərrəm oğlunu Əyriçaydan keçən sel aparıb. Qafqaz İnfo xəbər saytının məlumatına görə bədbəxt hadisə nəticəsində həyatını itirən Elgün Orucov nişanlı imiş. Hadisə baş verən gün 23 yaşlı gənc ailəsi ilə birlikdə nişanlısı ilə qurbanlıq qoç aparıb. Axşam isə örüşdən qoyunları gətirməyə gedib. Bu zaman çaya düşən heyvanları çaydan çıxarmağa başlayıb. Lakin heyvanları çaydan çıxarsa da özünü sel aparıb. Onun meydi qonşu kəndin ərazisindən tapılaraq ailəsinə təhvil verilib. Allah rəhmət eləsin.